demişəm ki, sən də bu kimi savqədə demişəm, bu torpaq məsələsidir. Sizdə qonşunun qızına şərabdılar, öz əmisi qızına. Ki, kətdən köçürülməsə, mən razılıq vermədim. Ondan sonra çəpər davası başladı. Çəpər davasından sonra 57 sot torpaq var. Halbuki mənim öz şəxsi adım adı, əmlakımdır, atam ölkümüzdür. Onu ələ keçirmək, Xalidin isə bizim pay torpaqlarını, 4 hektar sahəni əlinə almaq üçün... Xalid kimdir? Xalid Bərdə rayonu, İzra Hakiminin mavini. İcazə verin. İcazə verin, canlı yayım deyil. Başa düşdüm canlı. Ona görə də, bax, bu işlər görülür. Birinci dəfə gizlədilər. Müsahibə verir küçədə. İkinci dəfə də bunun qulağını yetişdiyibdilər, təmiz yiyib, tulluyub yerə ki, böyle cinə ki... Kim eləyib onu? Eləyibdir Elmir, Yaşazadə Elmir. Şəmil oğlu. Kim qulan dişində? Onu qardaşı aparır maşınla, yolda gizlədibdir ağacın arxasında. Həmin yerdə. İcra hakimiyyətinin mavinin zakazıdır, bəli. Xalid, Qədirli Xalid, Valih oğlunun zakazıdır. Sizin şikayətiniz var. Gəl, gəl, gəl. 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 Gəl, Hörmət sizləyicə, gördüyünüz kimi vətəndaş Bərdə İcra Hakimiyyətindən şikayətə gəlib və Daxilişlər Nazirinin önündə gördüyünüz kimi müsahibə verdiyi zaman postpatrul maşını gəldi və onu postpatrul maşına qoyub götürdülər. Adamın şikayəti İcra Hakimiyyəti Mavininin hansısa bir cinayətkərlə əlbir olub vətəndaşa xəsər yetirmək və qulağını dişləyir, çiğniyib, ondan bıçaq iddiayıb boğazına. Yəni, belə bir hallarla qarşılaşdığını bildirir. Videomuzu bəyənin, paylaşın, paylaşın ki, ölkəmizdə olan hər bir hadisəni vaxtına sizə çatdıra bilək.